Əziz Peyğəmbərimiz Meyraç hədislərində buyurur, mən Meyraca gedəndə gördüm ki, cənnətin ikinci qapısında belə yazılıb. Üç cümlə yazıdır. Birincisi budur ki, buyurur, mən əradə əllâ yakuna yavməl qiyamə fəliyəqsu əl-culud əl-ariyə. Peyğəmbər buyurur, gördüm cənnətin ikinci qapısının üzərində yazılıb ki, hər kəs istəyirsə qiyamət günü üryan məhşur olmasın, üryan olmasın, bu dünyada üryan olanları geyindirsin, kasıblara libas versin, kömək eləsin onlara. İkincisi buyurur, və mən əradə əllâh yakunə ətşanən yavməl qiyamə. Hər kəs qiyamət günü istəyirsə məhşərə susuz gəlməsin, ətşan gəlməsin. Fəliyəsqi əl-itaş. Dünyada susuz insanları sirab eləsin. Üçüncü buyurur, hər kim istəyir ac məhşur olmasın, dünyada acıları doyuzdursun. Hər üçü, hər üç göstəriş insanlara xidmətə dəvət edir insana. Hər kim istəyir üryan məhşur olmasın, xidmət eləsin, insanlara libas alsın. Hər kim istəyir susuz məhşur olmasın, insanları sirab eləsin. Hər kim istəyir ac məhşur olmasın, insanları doyuzdursun. Hər üçü özündən başqasına xidmətə dəvət edir. Bir başqalarına kömək eləsən, qiyamətdə sənin halın yaxşı olar, sənin vəziyyətin yaxşı olar. Bəzi əməllər var, o əməllər ümumidir. Əqidəsindən, dinindən hətta asılıdır. Fərq eləməz. İnsanların ehtiyacını qaldır. Hətta səndən bir düşüncədə olmasa belə, səndən bir əqidədə olmasa belə, insandırsa, insana kömək eləməyin sənin imanından qaynaqlanır. Və mə ləqum əllâ tunfiqu fi səbilillah. Buyurun, niyə infaq eləmişsiniz Allah yolunda? Nə sizi saxlayıb? Yer göy Allaha məxsusdur. Elmin var, elmindən infaq elə. Pulun var, pulundan infaq elə. Hörmətin var, hörmətindən infaq elə. O biri gəlmişdi, bir alimdən pul istəyirdi. Dedi, valla, mənim özümün yoxumdur. Amma gəl gedək bazara. Orada bəzi ticarətçilər var ki, məni tanıyırlar. Mənə hörmətləri var. Mən hörmətimdən infaq eləyə bilərəm sənə. Mən sənin yerini onlardan istəyərəm, onlar sənə köməkli eləyərlər. Hörmət eləyirlər deyə mənə. Mən onlara söz desəm, mənim sözümü qəbul eləyərlər. Gözəl hörmətindən infaq eləyir. Hörməti var, gedir, deyir ki, bu adama kömək eləmək lazımdır, onlar da eləyir. Mal, mülk, bunlar bizim deyil ki. Biz vasitəyik. Amma infaq eləməyin də şərtləri var. Əvvəl birinci şərti budur ki, infaq elədiyin şey, ehsan elədiyin şey pak olmalıdır, təmiz olmalıdır. Nəcis olmasın, haramdan qazanılmış bir şey olmasın. Allah buyurur, ya yuhəlləzinə amənu, ənfiqu min təyyibəti ma kəsəbtum. Haramdan qazanıb ehsan eləyə bilməzsən. Gərək ehsan elədiyin hər nədirsə, onu gərək halaldan qazanasan. Özü yemir, məsələn, buna bir hədiyə veriblər, açıb görür ki, məsələn, içində nəcis var. Haramdır bu şey, bu özü yemir. Deyirək, yoxdur, hədiyə eləyə, ehsan eləyə, filan kəsə, filan kəsə. Ağa, bu haramdır, bu nəcisdir, bu pak deyil, pak olmayan şey. Sən özün yemirsənsə, başqasını niyə yedizdirirsən?
Allah deyir, ehsan elədiyiniz şey gerek pak olsun, pak. Təmiz, qazancı da təmiz. İkinci şərti budur ki, gizlin vermək yaxşıdır. Heç kəs bilməsin. Düzdü, aşkar vermək də olar bəzi yerlərdə, bəzi insanlara göstərmək üçün ki, onlar da başa düşsünlər. Bəzi şərtlər var, amma həmişə yox. Əksər vaxt gizlin vermək yaxşıdır. Daha gözəli budur. وَاِنْ تُخْفُهَا وَتُعْتُهَا الْفُقَرَاءَ وَهُوَ خَيْرٌ لَكُمْ Allah buyurur, əgər gizli şəkildə, məxvi şəkildə versəz, bu sizin üçün daha xeyirlidir. Daha xeyirlisi odur. Üçüncü şərt, minnət qoymayasan. Gedib orada-burada müzakirə eləmə. Elədin, qutardı da. Bəzi adam var, peşman deyə ondan nəsə götürüb. Ömür boyu orada-burada danışır. Minnət qoyur. Orada deyir, burada deyir. Verdim danışma, qutardı. Eğer danışacaqdınsa da vermə bunu, sən Allah vermə bunu. Lazım deyir. Bir dəfə verib 10 dəfə danışacaqsansa bunu heç vermə. Bu üç. Dördüncü şərtdə buyurur, xalis niyyət. Verəndə yəni niyyətin xalis olsun. Yunfiquna əmvaləhum ibtəqa əmərzatəllah. Onlar Allah razılığını vermək üçün bunu infaq edirdilər. Yəni bu köməkliyi kiməsə göstərəndə ancaq niyyətin bu olsun ki, Allahın razılığını əldə eləmək istəyirəm. Vəssalam. Və bu səbəb olur insan qiyamət günü məhşur olanda insanlara xidmət edən insan olubsa və minnət qoymadan xalis niyyət eləyibsə, pak şeylərdən infaq eləyibsə, bu səbəb olan insan qiyamət günü məhşur olanda rahat şəkildə məhşur olsun.